Qəzəlxan kimi tanınan Əli Vahid yaradıcılığından, ədəbiyyatından Könül Dünyamızda söhbət açacağıq. Həqiqətən Əli Vahid Füzulinin yadigarıdır. Biz xərabat əhliyik, meyxanələrdən çıxmışıq. Badələr nuş etmişik, peymanələrdən çıxmışıq. O məzlumlar ki, yeşk içirə, əsir idam zillətdir. İki həftədə Əla Vahid belə deyək də ruhu ilə söhbət edirəm, onunla ünsiyyətdə. Bütün gözəlliyi tanrım o sərvi nazə verib, o hər nə etsə təbiyyət ona icazə verir. Gözəl həyatını vahid, fənaya sərf etmə, səni zəmana yetirməz, dübara bir tənəsən. Vahid öz xəlqimin mənafeyinə, indidən ta varan məzarəkmi.